Judy Pickleton belə bir əsəri var, 19 dəqiqə. Əsər belə başlayır, 19 dəqiqəyə nə etmək olar? 19 dəqiqəyə restorandan pizza sifariş vermək olar, maşının yağını dəyişmək olar, 5 nəfərli ailənin çamaşırlarını qatlamaq olar, dişə plomb qoymaq olar və 19 dəqiqəyə qisas almaq olar. Sonra Peter adında real olaraq Sterling şəhərində baş vermiş bir məktəb zorakılığından danışır və əsər qurulur o 19 dəqiqənin müqəddiməsi üzərində. Və verdiyi mesaj bundan ibarətdir ki, o zorakılıq, o şiddət 19 dəqiqədə baş verməyinə baxmayaraq, onun müqəddiməsi illərdir. Bəli. Yəni, illərlə o 19 dəqiqəli zorakılıq aktı üçün şəxs yetişir. Aha. Və qısa bizə görsənən o hadisənin geniş məqamları var və önəmli olan o məqamları araşdırmaqdır. 19 dəqiqə o yığılmış aqressiyanın püskürmə müddətidir.